Əziz izləyicilərimiz, bugün isə Xırdalanda, tam mərkəzdə, icra hakimiyyətinin yaxınlığında 85 kvadrat metr sahəsi olan 3 otaqlı mənzil çəkib təqdim edirəm. Mənzilimiz kupçalı mənzildir. Daxili kredit şərti ilə satılır. Bina 5 mərtəbədən ibarətdir. Tam yaşayışlı binadır. Kupça əldədir. Mənzil yerləşir 1-ci mərtəbədə. Mətbəxini gördünüz, kifayət qədər geniş mətbəxi var. Burada hamam tualeti yerləşir, aksesuarı quraşdırılıb, kombinin radiatorları qoyulub, mətbəx mebeli yığılıb, tam hazır. Burada isə digər otaq, yataq otağıdır, lüsturları qoyulub gördüyünüz kimi. Deməli, kredit şərtləri necədir, onu da sizə izah edim. Bu mənzilin 85 kvadratdır. Ümumi qiymət 85 bin manatdır. 20-30 min arası ilkin ödəniş ödəyirsiniz, 20-30 min arası ilkin ödəniş edirsiniz. Yerdə qalan məbləği aylıq 1000 manat ödəmə şərti ilə bu mənzil daxili kreditlə satılır. Çox sərfəli təklifdə əslində banksız, faizsiz. Burada yataq otağı yerləşir, digər yataq otağı 3 otaqdan ibarətdir. 85 kvadrat metr sahəsi var qeyd etdiyim kimi, qaz, su, ışıq daimidir. Burada yerləşir qonaq otağı, tam təmirlidir, təmirdən sonra yaşayış olmayıb. Ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Bizi Instagram, TikTok, Facebook səhifəsindən də izləyə bilərsiniz. Əmlakçının telefon nömrəsi olacaq, sizdən şurub gəlib bu mənzilə baxa bilərsiniz. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Sağ olun, salamat qalın.